Salam aleyküm, benim ismim Kamil Okun Hamed. Frontend 168. Gütba'da okuyma. Bu kursun tələşimine səbəb dəstulaşa qızıqama, web saytdan yaratış. Az 6-cı ayda oxu kətirimiz, şu vaxtda isə HTML, CSS, CSS frameworkla JavaScript. Az 6-cı ayda React.js-də işləyirdiniz. 2 ay oldu başlanımıza, az React IP bilən işləyirdiniz, gəndirdiniz. Ustazım Cəlal Dinov Mədinov dərsdən yaxşı ötədi. 6 aydan bəri ötkən dərslərindən məhz yaxşı çüntürdü. Şularını məhzini düşündüm, az soran dərslərini zür getirdi. Şu vaxtda isə 5-6 sayt yarattım, az şundan da sizlərə göstərdim. Web sayt 4 qısımdan ibarat. Home kısmı, portfolio, servis kısmı, kontakt kısmı. 4 qısımdan ibarat. Web saytın responsive variantını görəmiz. Responsive variant, home kısmı. Portfolio. Responsive variantı şundan ibarat. Responsive variantı şundan ibarat. Görünürdü. Animasiyalar, transform, CSS-ətirilən. Bunu gələrəm şu animasiyadan işləyəm. Website React.js-də işləyəm mən. Websaytın üçün ay boru. Gələcəkdə maqsadlarım üstək dəstutçu oluş. Senior dərəcəyə yetiş.